19. əsrin əvvəllərində Azərbaycan maarifçiliyinin və Azərbaycan xalqının milli oyanışında, maarifçiliyində böyük xidmətləri olmuş Abbas Qulağa Bakıxanov, İsmail Bey Qutqaşıllı, Mirzə Şəfi Vazir, Mirzə Fətəli Axundzadə, Mirzə Hüseyin Qayıbov, məhz bu şəxslər, bu ziyalılar Azərbaycan məktəbinin də təsirinin də dəyişməsində, irəliləməsində əsas təməl idilər, təməl qüvvəsi idilər. Lakin bu adını çəkdiyimiz ziyalıları 19-cu əsrin əvvəllərində birləşdirən daha başqa bir səbəb var idi. Bu səbəbi isə bir əcnəbi, bir alman yazıcı idi. Həmin o alman vaxtı ilə və həmin almanın yazdığı bir kitab idi. Bu alman vaxtı ilə öz vətənində yazıcı, şair, publisist, tərcüməçi kimi tanınmış Friedrich Martin von Bodenstedt olmuşdu. Friedrich Martin von Bodenstedt 1843-1845-ci illər ərzində Tiflisdə yaşamışdı. Və bu ərəfədə Tiflis Qafqaz, bütün Qafqaz üzrə deməli həm siyasi inzibatı, həm də mədəni elitar bir mərkəz idi. Taliyə ilə gətirir ki, məhz həmin dövrdə böyük Azərbaycan şairi Mirzə Şəfi Vazih də Gəncədən Tiflisə köçməli olur. Və o Tiflisdə Qəzan məktəbində ərəb, fars, türk dilləri üzrə dərs deyirdi. Və artıq Tiflisdə yaşayan Friedrich Martin von Bodenstedt-ə də türk dilini öyrənmək zəruri olmuşdu. Və o dövrünün bu məşhur müəllimi ilə tanış olur. Və Mirzə Şəfidən şərq dillərini öyrənməyə başlayır. Bodenstedt xatirələrində belə yazırdı. Mirzə Şəfi bir dəfə də olsun dərsə kitabla gəlməmişdi. Onun fantastik yaddaşının ona bir dəfə də xəyanət etdiyini görmədim. Bodenstedt Vazihdə dərs aldığı müddətdə həm də Qafqaz xalqlarının folklorunu, zərb məsələlərini, şeirlərini toplayırdı. Beləcə onun əlində Azərbaycan, Gürcü, Erməni, Kürt, Çərkəz, Fars xalqlarına aid olan həm folklor nümunələri, həm də Sədi, Hafiz, Əbdürrahman Cami, Füzuli, Bakıxanov, Mirzə Şəfi şeirlərindən ibarət böyük bir külliyyat var idi. 1850-ci ildə Friedrich Bodenstedt bu külliyyatı Berlində Şərqdə Min Bir Gün adlı bir kitab adıyla çap etdirir. Bu kitabda Mirzə Şəfi Nəğmələri adlı bir bölmə də var idi ki, deməli, Bodenstedt burada Mirzə Şəfinin şeirlərini də daxil etmişdi. Və o kitabın həmin elə o bölməsində belə bir əlavə, belə bir qeyd də yazmışdı ki, mən Gəncəli müdrik Mirzə Şəfini sənətinin bütün qüdrəti ilə göstərmək üçün ona ayrıca bir kitab həsr edəcəyəm. Bu belə də olur. Çünki Bodenstedt-in əlində müəllimi həmin Mirzə Şəfi Vazihin ona hədiyyə etdiyi bir müdriklər kitabı adlı dəftəri var idi. Və bu dəftərdə olan həm hikmətli kəlamlar, həm də vazih şeirlər, vazih yaradçılığı 1851-ci ildə Berlində Bodenstedt-in tərcüməsi ilə Mirzə Şəfi Nəğmələri adı ilə çap olunur. Az bir zaman müddətində bu kitab Almaniyada və həmçinin Avropada çox məşhur olur, dillər əzbəri olur və bu kitabın içərisindəki olan şeirlər Avropanın bir çox dillərinə tərcümə olunur. Və Bodenstedt özü də xatirələrində yazırdı. Mən ilk növbədə ictimaiyyət üçün nəzərdə tutulmayan bu məsum şeirlərin belə şöhrət qazanacağını, belə məşhur olacağını heç ağlıma da gətirməzdim. Və o sonralar Mirzə Şəfi haqqında yazdığı bir məqaləsində belə söylüyor, belə yazır. Ey Gəncəli müdrik Mirzə Şəfi, yenidən canlan mənim xəyalımda. Sənin dediklərin doğru oldu, həqiqət çıxdı. Bizim qadınlarımız, qızlarımız, sənin şeirlərin onların qəlbində yuva tapdı və adın bütün qərbə yarıldı. Sənin mənə bağışladığın güllərdən mən çələng gördüm. Qarşıma səptiyin inciləri isə safa düzərək insanların qəlbinə sevinç payladı. Mirzə Şəfi Vazihin yaradıcılığına, poeziyasına, lirik aşiqanə şeirlərlə yanaşı, həmçinin fəlsəfi, bəşəri mövzuda olan şeirlər, o cümlədən mövhumatı, həmçinin din xadimlərinin riyakarlığını tənqid edən satirik şeirlər də aiddir. Cəhalət içində olmuşdum sərsən, qocalıb getmişdim ürəyimdə qəm. Gümrah cavan etdi yenidən məni, bir mey, bir məhəbbət, bir də ki nəğmən.
Şikayet mi edeyim, gülüm mü bilmem, dünyanın yarısı derrak edenken, edir utanmadan, eylemeden ar, minir bir ahmağın sözünü tekrar. Mirzə Şəfi Vazi görkəmli bir şair və eyni zamanda müəllim olmaqla yanaşı, həm də xəttatlıq elminin də inceliklərinə vaqif olan bir şəxs idi. Buna görə də 1820-ci ildə Gəncədə Şah Abbas məscidi yaxınında o kiçik bir məktəb yaradır, təsis edir. Və burada nəstəlik yazısını, xəttatlıq sənətinin sirlərini tədris etməyə başlayır. 1820-ci il digər bir Azərbaycanlı, bir Azərbaycan gəncinin ciddi cəhdlə dövrünün elmlərini, şərq dillərini öyrəndiyi bir zamandır. Bu gənc sonralar özünün bütün fəaliyyəti və mübarizəsi ilə Azərbaycan xalqının taliyində bir mütəfəkkir şəxs kimi geçəcək olan Mirzə Fətəli Axundzadə idi. Mirzə Fətəli Axundzadə, deməli Mirzə Şəfi Vazihdən qeyd etdiyimiz kimi nəstəlik xəttini, yazısını öyrənməyə başlayır və sonralar o müəllimi haqqında yazacaqdır. Bu adam Mirzə Şəfidir ki, Almanya məmləkətində onun həyatı və şeirdə malik olduğu fəziləti haqqında məlumat yazılıbdır. Mən hər gün bu şəxsin yanına gəlib nəstəlik yazısının məşqini edirdim. Belə ki, get-gedə mənimlə bu möhtərəm şəxsin arasında ülfət və ünsiyyət hasil oldu. Bir gün bu möhtərəm şəxs məndən soruşdu, Mirzə Fətəli, elmləri təhsil etməkdə məqsədin nədir? Cavab verdim ki, ruhani olmaq istəyirəm. Dedi, sən də onlar kimi riyakar və şarlatan mı olmaq istəyirsən? Təəccüb etdim ki, bu nə sözdür? Mirzə Şəfi mənim halıma baxıb dedi, Mirzə Fətəli, öz həyatını bu qara qürurun içərisində puç etmə, başqa bir məşğuliyyət qəbul et. Beləcə Mirzə Şəfi gözümün qabağından qəflət pərdəsini qaldırdı.